Değerli kanal izleyicilerimiz, böyle bir 3 otağa düzeldilmiş 56 kvadratı böyle bir mənzilimiz var. Masazır qəsəbəsində yerleşir. Qurtuluş 93 kompleksinə yaxın bir yerdədir. Bu mənzilin təmirsiz forması da var. Lazım olsa kvadratı 1 kvadrat 800 manatdan təklif olunur. Və bunun təmirlidir, gördüyünüz kimi mətbəx mebeli var. Hamısı təzədir, yenidir. Hətta mətbəx mebelin üzünün belə deyək, salafanı da üstündədir, qaz peçidir burada, aspirator burada. Döşəmə qranitdir, isti poldur. Mərtəbəsi gözəldir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. 3 otağa düzəldilmiş bir mənzildir. İç qapılardır, beyaz qapılardır. Yəni, müştəri istəsə bu evin təmirsizi var. 1 kvadratı 800 manata. Bura uşaq otağıdır. Lift var, qaz var, binada yaşayış var. Qurtuluş kompleksinə yaxın bir daha təkrar üçün deyim. Kompleksdə məktəb bağça var, əzəmi gidən avtobus var. Burada bizdə kombi xəttidir. Döşəmə laminatdır, orada qranitdir, altı istipoldur. Bu tam şəkildə istipoldur. Tamamlanma işləri gedir, hamamın aksesuarı yığılır. Belə bir hamamdır, gördüyünüz kimi. Böyük bir həzmdə olan bir hamamdır. Burada bizdə bir dənə də yataq otağı var. Amma istərdim sizə qonaq otağını göstərim. Belə bir qonaq otağımız var. Yataq otağından pəncərə birbaşa qonaq otağındadır. Yuxarı hissədə yerləşir. Prospekt yola yaxındır. Tam şəraitli bir binadır. Möhkəm tikilmiş bir binadır. 56 kvadratdır, 3 otağa düzəldilmiş bir mənzildir. Evdə hamam otağını gördüyünüz kimi aksesuarları qoyulur, mətbəx mebeli var. Alıb dərhal köçmək də mümkündür. Binanın qazı da var. Hal-hazırda köçən kimi də qaz olacaq. Yəni qaz sayğacları var, qazlar buraxılıb. Evin qiyməti də video gördüyünün məlumat yerindədir. Nağd satılır. Kreditlə təklif olunmur. Burada kombin yeridir və qazın sayğacı görürsünüz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Mən sizə Masazır qəsəbəsində 56 kvadratlıq 3 otağa düzəldilmiş mənzil təqdim elədim. Mərtəbəsi də 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Qiymət video görüntünün məlumat yerindədir. Gəlib baxıb bu evi əldə edə bilərsiniz. Bir müəyyən qədər də indirim olacaq. Yəni düz indirim olacaq. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.